Qutarın söhbəti. Valla nə söhbət var burada qutaranda? Məzələ səni. Ha, inşallah. Ekran like eləyin. Oyundur, boş şeydir. Ha, əlbəttə boş şeydir. Biz oyun... Oyunun üstündə durub kimdənsə dava eləyən, yəni neyni adam deyil. Prost danışanda fikir vermək lazımdır. Necə mən kimə hörmət qoyuramsa, necə ki mən o 50 min dəfə o oynamışam, demişəm halal olsun o dəstəkçiyə, yaxşı dəstəkçidir, yaxşı atır, təbrik eləyirəm belə. Həmin dəstəkçi də hörmətinə yanaşmalıdır. Vəssalam. Kimisə jetonu var deyə, burada kiməsə artıq əskeçinə deyə bilməz, kimliyindən asılı olmayaraq. Mənim dəstəkçim də, Məmmədin də, Əlinin də, Vəlinin də. Əlbəttə. Şirdə qalandakı belə şirmir, mən şirdən qaçan oğlan deyirəm. 50 dəfələrlə burada oynamışıq. Görmüsünüz ki, mən şirdə atmışam, TikTokda atmışam, ucuzub hər şeyi deyirəmişəm. Söhbət ondan getmir, mənə az fərq edir. Heç kimdə mənə zəng eləyib deyəndə ki, filan kəslə oynama, demişəm ki, heç kimdə məşğul, özüm bilərəm. Canlı mənimdir, buranın yəsi mənəm. Ürəyim kimdən istəyir, oynayaram, kimdən istəyir, oynamaram. Heç kimə də durduq yerə hörmət istəyirəmərəm, fərqi yoxdur. Mən yenə də soyunun xətrini çox istəyirəm, Allah canını sağ eləsin. Mən onun haqqında heç nə demirəm. Vəssalam. Əlbəttə, Sol ilə bizim işimiz yoxdur, qardaş. Prosta mən soruşdum ki, onu bizə deyir, dedi yox. Soda burada nə var ki? Burada üç nəfər var, sənə demir, mənə demir, Soliyə demir, onda kimə deyirsən sözü? Belə sual çıxır da qardaşım. Əlbəttə uduzmamış, üçsüydü, bilmək olmaz nə olacaq, bura kim girəcəkdi?